Salam. 11-ci sinif buraxılış tipli riyaziyyat suallarına baxırıq. Sınaq nömrə 3. Vaxt itirmədən keçək birinci sualdan izah eləməyə. Deməli, birinci sualda deyir ki, AB böl 5 bərabərdir AC böl 6 BC böl 7. Deyir, ABC ədədlərini müqayisə edin. A-da, B-də, C-də hər biri sıfırdan böyükdür. Bunun ən gözəl yolu, mənim fikrimcə, müxtəlif cür yanaşmaq olar. Bir dəfə bu iki bərabərliyi götürürəm. Bu iki kəsirin bərabərliyini götürürəm. Hər tərəfdən A ixtisar aparıram. Bu zaman B bölək 5, bərabərdir C bölək 6 qalır. Sürətlər hansı nisbətdədirsə, məxrəclər də həmin nisbətdədir. Deməli, 5-in 6-ya nisbət olduğu üçün məxrəc. Sürətlər də 5-in 6-ya nisbətində olacaq. Deməli, buradan çıxır ki, B, C-dən kiçik ədəddir. Sonra isə, gəl bir dəfə də AC bölək 6 ilə BC bölək 7-ni götürək. Burada da hər tərəfi C-yə bölürəm. Yəni, ikinci kəsirlə üçüncü kəsirin bərabərliyindən istifadə edirəm. Burada da C-lər gedəndən sonra A bölək 6 bərabərdir B bölək 7 qalır. Burada da məxrəclər hansı nisbətdədirsə, sürətlər də həmən nisbətdə olacaq. Yəni, 6 bölək 7 nisbətinə əsasən A, B-dən kiçik olacaq. Yəni, burada A, B-dən kiçikdir, B də C-dən. Avtomatik A, C-dən də kiçik çıxır. Yəni, A kiçikdir B, o da kiçikdir C. Yəni, düzgün cavab D variantı olar. Sonra ikinci sual sadə bir sualdır. 5 bucaqlı prizmanın diagonallarının sayını tapın. Yadda saxlayın ki, prizmanın diagonallarının sayı n vuraq, n çıxaq 3 ilə tapılır. Buna əsasən, indi 5 bucaqlı dediyi üçün 5 vuraq, 5 çıxılsın 3. O da 5 vurulsun 2, eləyəcək 10. Deməli, 10 dənə diagonalı olur. Düzgün cavab A variantı. Növbəti üçüncü suala baxaq. Üçüncü sualda A-nın neçə tam qiymətində 6A çıxılsın 12 bölünsün A kvadratı çıxaq 3A üstə gələk 2 ifadəsinin qiyməti tam ədəddir. Şöyle bunu bir qədər sadələşdirək. Vuruqları ayıraraq 6 vuraq A çıxaq 2 şəklində sürətə vuruqlarını ayırdım. Məxrəcdə də köklərinə görə hasili 2 cəmi 3. 1 və 2 olduğu üçün kökləri. Onda köklərinə görə A minus 1 vurulsun A minus 2 kimi vuruqlarına ayrılır. Yəni köklərinə görə x minus x1, x minus x2 şəklində vuruqlarına ayrılır da. Burada açıq 2-lər ixtisar gedir. Yerdə qalır 6 bölünsün açıq 1. Amma nəzərə almalıyam ki, A 2-dən fərqli olmalıdır. İxtisar getsə də. A 2-dən fərqli olmaqla yanaşı, həmçinin 1-dən də fərqlidir. Çünki məxrəc 0 ola bilməz. Bunu nəzərə alacağım. Bu öz yerində. İndi açıqısı bu tam ədəd eləmək üçün bax deyir ki, A-nın neçə tam qiymətində bu ifadədə tamdır. A minus 1 6-nın bölənlərini almalıdır. 6-nın bölənləri mənfi 6, mənfi 3, mənfi 2, mənfi 1, 1, 2, 3, bir də 6-nın özü. İndi burada diqqətli olaq. A-1-in ala biləcəyi qiymətlərdir də bunlar. A-1-in ala biləcəyi qiymətlər mənfi 6, mənfi 3, mənfi 2, mənfi 1, 1, 2, 3, 6 olduğu üçün hər birinin üzərinə 1 əlavə edərik. Bu zaman A daxil olacaq. Bax, onda mənfi 6 olmaq üçün neçə olmalıdır? A, mənfi 5. Yəni hamısının üzərinə 1 əlavə eləyəcəm ki, A-nın qiymətlərini tapaq da. Burada mənfi 2, burada mənfi 1, burada 0, sonra 2, 3, 4, bir də 7. Deməli, bu qiymətləri aldıqda ifadə tam olur. İndi A 2-dən və 1-dən fərqli olduğunda biliyor. Ona görə buradan 2-ni çıxardıram. Yerdə neçə dənə qalır? Deməli, 1, mənfi 5, mənfi 2, mənfi 1, 3, 4, 5, 6, 7 dənə.
Deməli 7 dənə qiymətində bu tam eləyəcək. Yəni düzgün cavab Y variantı olar. Bu qədər rahat. Sonra 4-cü suala baxıram. 2 minus 1 bölək 2 çıxılsın 1 bölək. Sonra məxrəcdə yenə 2 çıxılsın 1 bölək. Nöqtə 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 bərabərdir ifadənin qiymətini soruşur. Deyir hesablayın. Şolar bu sonsuzluğa kimi davam edir. Bu tip misallarda ifadənin özünə x deyirəm. Bu sonsuzluğa kimi davam edir axı. Yəni diqqətlə fikir versək, növbəti kəsrində məxrəcində 2 çıxaq 1 bölək bu sonsuzluq davam edir. İndi bu ifadənin qiymətinə 1x desəm, onda bu yerdə qalan ifadəyə də elə x olar da. Çünki bu sonsuzluğa kimi gedir. Əsas ifadədə də 1-in məxrəcinə də elə x deyərəm. Çünki ifadənin özü x-dirsə, o 1-in də birinci o yazdığım əsas kəsrində məxrəcindəki ifadədə elə obş ifadəyə bərabərdir. İndi buradan çıxır ki, 2 çıxılsın 1 bölək x bərabərdir x. Bu şəkildə əvəz etmə edəndən sonra rahat şəkildə həll edirik. Sonra hər tərəfi x-ə vuraram. X-in kvadratı çıxaq 2x üstə gələk 1 tənliyi alınır. Bərabərdir 0. Burada x çıxaq 1-in mötərizə kvadratı bərabər 0. Buradan da x bərabərdir 1 olur. Yəni düzgün cavab A variantı olacaq. Misal nömrə 5-ə baxaq. Misal nömrə 5-də deyir ki, natural ədədin birinin 20%-i digərinin 30%-nə bərabərdir. Burada heç bir natural ədədi bilmirik. Dediyi şərtə əsasən misalı qururam. Bax, deyir 20%, yəni A vuraq 20 bölək 100. Digərinin 30%-nə bərabərdir. B vuraq 30 bölünsün 100. Hər ikisinin məxrəcində 100 var. 100-ləri atırıq. Burada 20A bərabərdir 30B qalır. Hər tərəfi də indi 10-a bölsək 2A bərabərdir 3B-yə. Bu bərabərliyin ödənməyi üçün də A-nın ən kiçik qiyməti 3, B-nin də ən kiçik qiyməti 2 olar. Yəni A-nın yerinə 3, B-nin də yerinə neçə qoyacaq? 2. İndi deyir, bu şərtdə B bu ədədlərin cəminin ən kiçik qiyməti, o da 3 ilə 2-nin cəmi eləyəcək 5. Deməli düzgün cavab B variantı olar. Növbəti burada 6-cı suala baxıram. Deyir, kəsirini ixtisar edin. X-in kvadratı çıxaq 14x üstə gələk 24 bölünsün. X-in kubu çıx 2x-in kvadratı çıx 3x üstə gələk 6. Buna əsasən deyir, kəsirini ixtisar edin. Yəni sürət və məxrəci vuruqlarını ayırmalıyıq. Uşaqlar, sürətdə köhlərinə görə vuruqlarına ayırsaq, hasili 24, cəmi 14 edən ədədlər lazımdır. Bu da köhləri 12 və 2-dir. Köhlərinə görə vuruqlarına ayırdıqda x çıxaq 2 vurulsun x çıxaq 12 şəklində olacaq. Aşağıda isə x-in kubu ilə 2x-in kvadratını bir qruplaşdırırıq. 3x ilə də 6-nı bir qruplaşdırırıq. Burada x kvadratını çölə atdıqdan sonra qalır x çıxaq 2. Digərindən isə mötərizə xaricinə mənfi 3 ortaq vuruq kimi çıxardıram. Bu zaman x çıxaq 2 qalacaq. Bərabərdir. Sürətdə x çıxılsın 2, vurulsun x çıxaq 12. Aşağıda da x çıxaq 2-nin yenidən mötərizə xaricinə ortaq vuruq kimi çıxardırıq. X-in kvadratı çıxılsın 3 qalır. Burada x çıxıq 2-lər ixtisar gedir. Sonuç olaraq x çıxaq 12 bölək x kvadratı çıxaq 3 qalır. Yəni bu da Y variantında doğrudur. Növbəti 7-ci suala baxaq. 7-ci sualda deyir ki, bərabərsizliyini həll edin. 2 qəşəng sualdır, buraxılış tiplidir əsl. 2 çıxaq sinus x bölünsün 2x çıxaq 7. Böyük bərabərdir 0-dan. Uşaqlar, nəyə fikir verin? Bax, deyirsiniz ki, mənim sinus x-in burada nə dəxlidir? İndi mən sinusa görə necə işləyim? Sinus x-in, uşaqlar, ən kiçik qiyməti mənfi 1-dir.
ən böyük qiyməti isə 1-dir. Yəni ən kiçik -1-i qoyuram, 2-dən -1-in çıxanda 3 eləyir. 1-i qoyuram, 2-dən 1-in çıxanda 1 eləyir. Deməli bu sinusun alacağı qiymətdən asılı olmayaraq, yəni bu həmişə nə cür ədəddir? Müsbət ədəd. Yəni o ifadəyə heç bir təsiri ola bilmir. Ən kiçik -1-i qoyuram, müsbət 3 eləyir. 2-dən -1-i çıxanda 3 eləyəcək. 1-i də qoyuram, 2-dən 1-in çıxanda 1. Deməli bu ifadə həmişə müsbət ədəddir. Bu ifadəni saymıram, yəni müsbət ədəddir. Orada x-ə nə verirsən ver, onsuz da sürət müsbət olur. Bunu təkrar-təkrar deməyimin məqsədi sizin başa düşməyinizdir. Deməli ifadənin işarəsi nədən asılıdır? Məxrəcdən. Məxrəcdə kök altda 2x çıxaq 7 böyükdür, 0-dan götürəcəm. Deyirsiniz ki, niyə böyük bərabərdir götürmürük? Məxrəcdə olan ifadə, məxrəcdəki ifadə kəsirin özü 0-a bərabər olsa da 0-dan böyük götürüləcək. Çünki məxrəc 0 ola bilməz. Sonraki mərhələdə isə indi gəldik irrasional bərabərsizliyə. İrrasional bərabərsizliyə əsasən də kök altından çıxan ədəd onsuz da özü də həmişə nə cür ədəddir? Müsbət ədəd. Sadəcə olaraq burada təyin oblastı ödənməlidir. Yəni 2x çıxaq 7 böyükdür 0-dan. Bərabərdir götürmürəm çünki 0-a bərabər deyil ifadə. 2x çıxaq 7-ni 0-dan böyük götürməklə təyin olub kökün altı ödənəcək. Kökün altı müsbət eləyəcək. Kökün altından da çıxan ədəd onsuz da həmişə müsbət ədəd olur. Yəni burada da x böyükdür 3,5-dən. Bu təyin oblastında da yenə də böyük bərabərdir. Bərabərdir götürməməyimin səbəbi məxrəcə görədir. Çünki ifadə 0-a bərabər ola bilməz. Yəni 3,5-dən müsbət sonsuzluğa. O da ki variantı. Sonra 8-ci sual növbəti buraxılış tipli bir sual. 4 üstü 2 çıxaq 3 vuraq 2 üstü 2 çıxaq 40. Uşaqlar üslü tənlikdir. Sadəcə olaraq bu üslü tənlikləri biz həll eləyəndə adi kvadrat tənliyi həll eləməyə bacarırıqsa 2 vur 2 kimi bunu da həll eləyəcəyik. Burada 2 üstü x-ə bir t deyirəm. Bax 4 üstü x-i də 2 üstü x-in kvadratı kimi yaza bilərik də. Çünki 4 2-nin kvadratıdır, x qalır. 4-ün yerinə, bax, belə xırdalayım da sizin üçün, vaxt getməsin. Bax, 4 üstü x deyil. Burada, bunu 2-nin kvadratı yazıram. Üstündə x. Bu da 2 üstü ilə qüvvətin qüvvəti olanda vurulur. 2 üstü 2x. Bunu da belə də yaza bilərdik. 2 üstü x üstü 2. Yəni, yer dəyişim, bax, buna əsasəndir. İndi burada 2 üstü x-in kvadratı çıxılsın. 3 vuraq 2 üstü x çıxaq 40. Bərabərdir 0 tənliyinə gətirdik. İndi buna əsasən bu olur. T-nin kvadratı çıxaq 3t çıx 40 bərabərdir 0. İndi bir yetə əsasən kökləri hasili T1 vuraq T2 mənfi 40. T1 plus T2 isə kökləri cəmidir. İkinci əmsalın əksi, yəni müsbət 3. Bu da təbii ki 8 və mənfi 5 eləyir. Kökləri 8 və mənfi 5. İndi əvəz etmədə nəzər alıram. 2 üstü x bir də və 8-ə bərabərdir. X buradan 3 çıxır. 2 üstü x bərabərdir bir dəfə mənfi 5-ə. Burada isə boş olur. Çünki üslü funksiya heç vaxt mənfi ola bilməz. Ona görə də düzgün cavab burada B variantı olacaq. Növbəti 9-cu suala baxıram. 9-cu sualda tangens alfa çıxılsın 45 dərəcə bərabərdir 3-də 1. Tangens alfanı bizdən qiymətini soruşur. Uşaqlar, 3-də 1-i tangens harda alır? Əlbəttə ki, biz onu bilmirik. Bilmiriksə, deməli mən burada tangens alfa başqa yoldan istifadə eləməliyəm də. Tangens alfa çıxaq betanın düsturuna əsasən işləyəcəyik. İndi tangens alfa çıxılsın tangens beta 1 üstə gələk tangens alfa vurulsun tangens beta. Bax bu düsturdan istifadə eləyərək biz tangens alfa çıxaq 45-ə açılış verəcəm. Buna əsasən tangens alfa çıxılsın
tangens 45 dərəcə bölünsün 1 üstəgələk tangens alfa vur tangens 45 dərəcə. Deməli bu ifadəni neçəyə bərabər eləyəcək uşaqlar? Açılış verdiyim düstur əsasən öz verib də 3'də 1'ə bərabərdir. İndi tangens alfanı bilmirik, onsuz da onu soruşur bizdən. Tangens də 45'də 1 alır, yerinə 1'i nəzər alalım. 1 üstəgələk tangens alfa vurulsun yenə 45'də 1 aldığını bildik. Bərabərdir 3'də 1'ə. İndi çarpaz vuraraq 3 tangens alfa çıxaq 3. Bərabərdir 1 üstəgələk ilə tangens alfaya çarpaz vuraraq həll elədim. Dəyişənlər bir tərəfə, sərbəst ədəd bir tərəfə prinsipindən istifadə edərək 3 tangens alfa çıxaq tangens alfa bərabərdir 1 üstəgələk 3. Burada da 2 tangens alfa bərabərdir 4. Tangens alfa da bərabərdir olacaq 2. Deməli tangens alfanın da qiyməti 2. D variantı olar. Növbəti 10-cu suala baxaq. 10-cu sualda sinus x vurulsun tangens x üstəgələk sinus x vurulsun kotangens x deyir ifadəsini sadələşdirin. Burada ifadəni sadələşdirin deyəndə sadəcə olaraq tangensə və kotangensə açılış verməli. Sinus x olduğu kimi qar. Tangens də nə deməkdir uşaqlar? Tangens də sinus x bölünsün kosinus x deməkdir. Sonra üstəgələk sinus x vurulsun kotangesində yerinə kosinus x bölünsün sinus x yazırıq. Trigonometri yayınları düsturuna əsasən. Buradan sinus x'lərin getdiyini görürük. Sonra birincidə sinus kvadratı x bölünsün kosinus x qalır. Üstəgələk kosinus x. Burada da məxrəci adi bax yadınıza salmaq üçün də tutaq ki 5'də 3'ün üstünə 2 gəlində necə edirdik? Burada bir yol var idi də. Belə də eləyə bilirdik hesablayanda. 3 qalırdı. 5'i 2'yə vurub bölürdük neçəyə? 3'ə. Daha doğrusu 5'ə. Bu da 5'də eləyəcəkdi neçə? 13. İndi burada da həmən prinsipə əsasən yadınıza salmaq üçün onu dedim də. Kosinus x'i məxrəcdəkin vururam toplamadakı kosinus x'e. Burada sinus kvadratı x üstəgələk kosinus kvadratı x bölünsün məxrəcdə də kosinus x qalır. İndi sürətdə sinus kvadratından kosinus kvadratının cəminin 1 olduğunu bilirəm. 1 bölünsün, bu da kosinus x edəcək. Yəni düzgün cavab D variantı olar. Növbəti 11-ci suala baxıram. Deyir, ədədlərindən neçə cütü qarşılıqlı sadə ədəddir? Qarşılıqlı sadə ədəd nə deməkdir? Yəni ortaq sadə vurğu olmayan. Bax, indi baxaq. Birinci burada qarışdırmamaq üçün 2 ilə 8'ə baxıram. 2 ilə 8 qarşılıqlı sadə deyil. Çünki elə ortaq bölənləri elə 2'dir. Sonra 2 ilə 15 cütü ola bilər. Sonra 2 ilə 9 ola bilər. 2 ilə 12 ola bilməz. 2 ilə 25 ola bilər. 2 ilə 27 ola bilər. 2 ilə elə bir ki qruplaşdırdım. Sonra keçdik 8-dən. Dersən ki 8-2 baxaq. Yox da 2 ilə baxmışam da 8. İndi elə bir ki üfüqi istiqamətdə sağa doğru qruplaşdırıram. 8 ilə 15 ola bilər. 8 ilə 9 ola bilər. Sonra yəni 2 kimlə? 2 onsa 8'in bölənlərindən biri 2'dir. 2 nə ilə qarşılıqlı sadə ədədsə 100% 8 də qarşılıqlı sadə olacaq. 8 9 8 25 bir də ki 8 27. Sonra baxırıq 15'ə. 15 ilə 9 qarşılıqlı sadə deyil. 15 ilə 12 qarşılıqlı sadə deyil. 15 ilə 25 qarşılıqlı sadə deyil. 15 ilə 27 də qarşılıqlı sadə deyil. Sonra 9'a baxıram. 9 ilə yəni bu 15'də qarşı sadə çıxmadı. 9 ilə qarşılıqlı sadə olacaq 25. Sonra 12 ilə baxsaq 12 ilə qarşılıqlı sadə olacaq 25. 25 ilə qarşılıqlı sadə olacaq elə 27. Burada da neçə dənə cüt olur?
8, 11 dənə. D variantı. 12-ci suala baxıram. ABCD paralleqramında deyir ki, bax, bir dənə paralleqram deyirsə, paralleqramı çəkmək lazımdır. ABCD. ABCD paralleqramında A bucağı 30 dərəcə, AB 15, AD 8 olarsa, onun sahəsini tapın. Şöyle paralleqramın sahə düsturunu bilməliyik biz. Paralleqramın sahə düsturu 2'də 1 A vuraq B vuraq sinus alfa. Üçbucağın sahə düsturuna əsasən çıxır. Sadəcə olaraq bir dənə fərq burada 2'də 1'in olmamağıdır. Niyə 2'də 1'i yazmamın səbəbi, bax, burada sizin onu yadınızda saxlayın ki, üçbucaqda da bax elə idi. Üçbucağın sahə düsturunda da iki tərəf və onun arasındakı bucağın sinusuna görə sahə 2'də 1 A vuraq B vuraq sinus alfa ilə tapılır. Paralleqramda isə 2'də 1 olmadan S bərabərdir A vuraq B vuraq sinus alfa. Bu da S bərabərdir. Tərəfin biri 15'dir, biri 8'dir. 15 vuraq 8 vuraq arasındakı bucağın sinusu. Yəni sinus 30 dərəcə. Bu da 15 vuraq 8 vuraq 2'də 1. 2 ilə 8 ekstra gedir. 4 qalır. 4'ü də 15'ə vuranda eləyəcək 60. Yəni düzgün cavab 60 olar. Yəni Y variantı. Növbəti 13-cü suala baxıram. 13-cü sualda Y bərabərdir. 2x çıxılsın 3 bölünsün x çıxaq 2. Üstə gələk x'in kvadratı bölək kök altda x plus 2. Deyir funksiyasının təyin oblastını tapın. Ümumiyyətlə kəsr formasında olan funksiya da məxrəc sıfırdan fərqli götürülməlidir. Bax, birinciyə görə işləsəm. X çıxaq 2 fərqlidir sıfırdan. Sadəcə olaraq məxrəci sıfırdan fərqli götür. Yəni birinciyə görə x yalnız nəyi ala bilməz? 2'ni ala bilməz. 2'ni də almamağının səbəbi məxrəcin sıfıra çevrilən qiymətin 2 olmalıdır. Yəni məxrəc sıfır ola bilməz. Yerdə sürətə nə verirsən ver. Əsas o ki, məxrəc sıfır olmasın. Gəldi indi ikinci kəsirimizə. İkinci kəsirimizdə isə burada x plus 2'nin sıfırdan fərqli olmaqla yanaşı, həmçinin sıfırdan böyük olmağı da lazımdır. Sıfıra bərabər götürmürəm, çünki məxrəc sıfır ola bilməz. Böyükdür niyə götürürəm? Çünki kök altındadır x plus 2. X plus 2 sıfırdan əslində kökə görə böyük bərabər olmalıdır. Amma məxrəcə görə sıfırdan sadəcə böyük götürürəm. Çünki bərabər ola bilməz. Burada da x böyükdür, mənfi 2'dən alınır. İndi bunun hər ikisinin kəsiməsinə baxırıq. Yəni hər ikisini ödəməlidir. Yəni mənfi 2'dən müsbət 2'yə birləşmə bir də 2'dən müsbət sonsuzluğa davam edəcək. Yəni düzgün cavab C variantı olar. Növbəti 14-cü suala baxıram. 14-cü sualda 6 nəfər dəyirmi masa ətrafında neçə müxtəlif üsulla əyləşə bilər. Bu dəyirmi masa deyəndə uşaqlar, bax, ümumiyyətlə 6 nəfər yan-yana neçə üsulla otursa desə, 6 faktorial qədər yer dəyişə bilər. Amma dəyirmi masa deyirsə, bu n nəfər deyil, n nəfərdirsə, burada ən gözəli n-dən 1'in çıxırsan, n-1 faktorial qədər yer dəyişmə eləyir. Yəni qayda olaraq birbaşa bunu yadda saxlayın. İndi 6 nəfər deyil. 6 nəfərdirsə bu 5 faktorial qədər yer dəyişəcək. Yəni düzgün cavab 120 olacaq. Növbəti 15-ci suala baxıram. Yan səthinin sahəsi 420 olan S-yan bərabərdir 420 olan düz prizmanın oturacağı tərəfləri 13 və 14 və 15 olan üçbucaqdır. Prizmanın həcmini tapın. Burada bir dənə siz ətraflı başa düşəsiniz deyə prizma çəkirəm. Özdə üçbucaqlı prizma çəkirik. Aha. Üçbucağın diğer tərəfləri 13, 14 və 15'dir. İndi bunun hündürlüyünə də bir h deyirəm. İndi
yan səthinin sahəsi dedik də uşaqlar, yadınızda saxlayın. Bax, burada düsturu birbaşa deyəcəm. S yan səthinin sahəsi P oturacaq. Oturacağın perimetrin hündürlüyə vurmaqla tapılır. Düz prizmadan söhbət gedir ha. İndi burada uşaqlar, niyə perimetri vururam? Bax, tutaq ki, prizmanın yan üzləri düzbucaqlıdır da. Düzbucaqlının sahəsini nətər tapırıq? E'nin hündürlüyünə vuruq. H-ı bir dəfə 14'ə, H-ı bir dəfə 13'ə, bir dəfə də neçəyə vuracam? 15'ə. İndi mən də burada H-ı ortaq vuruq kimi çölə çıxardanda elə oturacağın tərəflərin cəmi elə onun perimetrini verir də. İndi buna əsasən mən hündürlüyü tapa bilərəm. Yəni, qısası, kim ki düsturun izahını başa düşmürsə, elə ən gözəl düsturun özündən istifadə eləyərək çıxartmaqdır. Yəni, səhə həcm lazımdır. Soruşduğuna fikir verir həcm. Həcmdə də hündürlük lazımdır da. Bəs yaxşı, mən yan səthin sahəsindən bunu necə çıxarda bilərəm? Yan səthin sahəsi də mən bilirəm ki, oturacağım perimetri vurulsun nədir? Hündürlükdür. İndi buna əsasən oturacağım perimetri 13, üstə gələk 14, üstə gələk 15, vurulsun hündürlük bərabərdir 420'yə. İndi burada 13, 14, 15 cəmi eləyəcək 42. 42H bərabərdir 420'yə. H da buradan 10 çıxır. Yəni hündürlüyün də 10 olduğunu bildik. İndi bəs həcmi necə tapırıq? Həcm düsturu V bərabərdir S oturacaq, vurulsun hündürlük. İndi oturacağın sahəsini tapmalıyam, vurmalıyam hündürlüyə. Oturacağın sahəsi 3 tərəfinə görə istənilən, bax burada görürsünüz nə qədər şey təkrar edirik. 3 dənə tərəfinə görə yalnız 3 dənə tərəf verilib, hündürlük falan verilməyib, nə də ki bucaq verilməyib. 3 dənə tərəfinə görə necə tapılır 3 bucağın sahəsi? Heron düsturundan istifadə eləyirəm. Yəni Heron düsturda kök altda yarım perimetr vurulsun P çıxaq A, P çıxaq B, vurulsun P çıxaq C. Bu düstura əsasən tapacağım. Burada P yarım perimetrdir. Yəni nə cür perimetrdir? Yarım. Yəni perimetri 2'yə bölünməklə alınır. Bir yaxda biz perimetri neçə tapmışıq uşaqlar? 42. Deməli 42'ni böləcəyik 2'yə olacaq yarım perimetr 21. Perimetrin yəni yarısına görə işləyəcəyik. Bu da kök altında 21 vuraq. 21 çıxılsın, tərəfin biri 13 idi. Sonra vuraq 21 çıxılsın 14. Vurulsun 21 çıxaq 15. Burada kökün altında 21 vurulsun 8, vurulsun 7, vurulsun 6 olur. Bunları qruplaşdıraq düzgün şəkildə. Yəni birbaşa hasili tapmaq sərf eləməzdə uşaqlar. İndi bax burada necə edək? 21'i 3 vuraq nə kimi qruplaşdırıram? 7 kimi. 8'i olduğu kimi qalsın. Vur 7. 6'nı da 3 vuraq 2 kimi. İndi burada 3'lərin hasili 9 eləyir. 9'da neçə çıxacaq? 3. 7'lərin hasili eləyəcək neçə uşaqlar? 49. 49'dan da 7 çıxır. Bir də 8 ilə 2'nin hasili 16 eləyir. 16'dan da 4 çıxır. Görürsünüz, yəni daha rahat şəkildə kök almış olduq. İndi sonra bunların hasilini taparıq. Bu da eləyəcək 84. Deməli oturacağın sahəsi 84 demiş. Da həcmi tapmağa nə qaldı? Oturacağın sahəsi 84. Hündürlükdəki 10 tapmışıq. Vuracağıq 10'a. O da eləyəcək 840. Deməli düzgün cavab 840 olar. Növbəti 16-cı suala baxıram. 16-cı sualda ayın ədədi silsiləsində A5 bərabərdir 12'yə, D bərabərdir 3 olarsa, bu silsilənin 10-cu həddini tapın. Uşaqlar, biri var birinci həddə görə düstur. Bax, verəcəm ki, hamı baxanlar təkrar eləsin. Ayın bərabərdir A1, üstə gələk N çıxaq 1 vurulsun D. Bax, bu düsturda A1 yox da. Niyə edirəm mən A1'i tapım? Ayın bərabərdir istənilən həddinə görə başqa bir həddi tapmaq düsturu. A, K-ya görə üstə gələk N çıxılsın K, vurulsun D. N çıxılsın K, vurulsun nə? D. İndi bu düstura əsasən biz işləsək, A10'u tapsam, A10 nəyə bərabər olacaq? İndi A5'ə görə. A5 üstə gələk 10 çıxılsın 5, vurulsun
Silsilə fərqi də neçədir uşaqlar? 3. İndi burada A5-in də qiymətini verib də 12. 12 üstə gələk. Ondan 5-ini çıxıram. 5, 5-i də 3-ə vururam 15. Cəmi eləyəcək neçə? 27. Deməli, A10 neçə olur? 27. Bu qədər rahat. Növbəti 17-ci suala baxıram. 17-ci sualda A, B, C üçbucağında deyir AD mediandır. AD mediandır. Sonra B'ye hər hansı bir düz xəttdə onu verməyib. Kəşdiyi nöqtə F-dır. AY bölü AD mediandır. Qeyd elədik bunu. AY bölünsün YS 3 bölək 4 nisbətindədir. Yəni bura bir 3x yazıram. YS'yə də bir 4x yazıram. BY-də özü bütövlükdə 30'dur. Bizdən soruşur BF-ni. Bu sual əslində mən dərdim biraz blok tiplidir, tam buraxılış deyil də. Yəni burada oxşarlıqdan istifadə edəcəm. Topluda bu tip sual var. Topludakı sualın oxşarı da dərdim. Burada necə işləyəcəyik? Bax, BY bütövlükdə 30'dur da. Mən burada yanaşma mediandan istifadə eləməyə görə bax, burada BY-yə paralel bir düz xətt çəkirəm. BY-yə paralel bir düz xətt çəkirəm. Yəni bununla BY paraleldir. Bura bir H deyirəm. Onda bax burada DY BY-yə paraleldirsə, DY daha doğrusu DH BY-yə paralel olduğu üçün həm də ki BC-nin ortasından keçdiyi üçün orta xətt sayılır da. Onda buranı nə cür böləcək? 2x, 2x kimi. Bunu aydınlaşdırdıq. Sonra isə orta xətt oturacağın cəminin nəyinə bərabər? Oturacağın cəmini də deyirəm. Oturacağın nəyinə bərabərdir? Yarısına. BY 30 deyil. Onda bax bu DH neçə çıxacaq uşaqlar? Bura DH demişik də. DH 15 çıxacaq. Bu üçbucaq BCY-yə görə işlədim. İndi sonra burada nəyi oxşar götürəcəm? Hansı üçbucaqları? Üçbucaq A, Y, F ilə üçbucaq A, H, D-ni. İndi burada işləyəndə FY-yə bir dənə balaca bir nədə Y deyirəm. İndi uyğun tərəflərin nisbəti bərabərdir. Yəni Y bölək bu balaca üçbucaqla böyük ADH üçbucağını oxşar götürürəm. Onu da bir qədər fərqli rəhləyək. Bu yaşıl rəhlə deyə bu indi göy qarışıq rəhlədim, yəni bütöv oxşar götürdüm. İndi buna əsasən Y-in 15-ə nisbəti bərabərdir 3x-in də. İndi bunun qabağında D bucağı yaranır. Burada ADH. Onun qabağında neçə durub? 3x-dən 2x-in cəmi 5x-ə nisbəti. Burada x-lər gedir. 5y bərabərdir 45-ə. Y də çıxır 49. İndi bura 9 çıxdısa, FY 9 çıxdısa, onda BF-da 30-dan 9 çıxmaqla alınır. Olacaq 21. Bu qədər rahat. Növbəti 18-ci sual. Burada 5A kubu B üstü n, C üstü 4. Bir həllisinin deyir əmsalı dərəcəsinin 1/3 hissəsinin olması üçün n'in olması üçün n'in neçə olmalıdır? Daha doğrusu n neçə olmalıdır? Belə deyilməlidir. Hə. Yəni deyək ki, n'in yerinə neçə yazım ki, 1/50'sinin əmsalı dərəcənin 1/3-nə bərabər olsun. Yəni burada dərəcə qüvvətlərin cəmidir. 3 üstə gələk, n üstə gələk 4. Yəni bunun 1/3 bərabər olmalıdır əmsala, yəni 5-ə.
İndi buradan da n plus 7 bərabər olur 15'ə. N də buradan bərabərdir 8'ə. Rahat idi. Sonra növbəti 19-cu suala baxaq. 19-cu sualda 2 üstü logaritma 5 əsasından 7 bölünsün 7 üstü logaritma 5 əsasından 2. Burada da bu sınaqda çox rahatdır. 19-cu suala diqqətlə fikir verək. Toplu sualdır. Qaydaya əsasən burada 2 ilə 7'nin yerini dəyişə bilərik. İkisində də dəyişməyəcəm. Sadəcə o sürətdə dəyişəcəm. Bəs edir. Yəni 7 üstü bu olacaq logaritma 5 əsasından 2. Aşağıda da 7 üstü logaritma 5 əsasından 2'nin olduğu kimi saxlayıram ki, görürəm bunlar eyni şey alınır da. Onda cavab neçə edir? 1. Bu qədər rahat. Növbəti 20-ci suala baxaq. 20-ci suala baxmamışdan qabaq qobun deyim. Logaritma A üstü daha doğrusu logaritma bir C əsasından B derim. Burada yəni əsas C qalır. A-nın B-nin yeri dəyişir də. B üstü logaritma C əsasından A. Bax ona əsasən sürəti dəyişdirdim. Dedim qoy hamı üçün aydın olsun. Növbəti 20-ci suala baxaq indi rahat. Deyir Z kompleks ədədi üçün Z bərabərdir mənfi 2 üstə gələk 3-i olarsa Z vuraq Z-in qoşması. Uşaqlar bu Z-in qoşmasını da tapa bilərik. Bax Z-in qoşması nəyə bərabərdir uşaqlar? Bu mənfi 2 üstə gələk 3-i deyil. O da mənfi 2 çıxılsın 3-i olacaq. Sonra hasilini soruşmur. Mənfi 2 üstə gələk 3-ini vuracam. Mənfi 2 çıxılsın 3-iyə. Bu da müxtəsər vurma düsturudur. A çıxaq B, A üstə gələk B-də. Bir dəfə çıxması da arasında bir dəfə fərq. Yəni mənfi 2'nin kvadratı çıxılsın 3'inin kvadratı. Bu da 4 çıxaq 9'inin kvadratı. I kvadratı daxı biz bildik ki, nəyə bərabərdir uşaqlar? Mənfi 1'ə. Buna əsasən də 4 çıxılsın 9 vuraq mənfi 1. Bu da eləyəcək 4 üstə gələk 9 cavab olur 13. Bu düstur tutaq ki, qayda yadından çıxıb ta qoşmasını tapa bilirsən də tapıb bir-birinə vurmaqla çıxardasın. Amma ikinci yol birbaşa ilə cavabı verir də bizə. Bu Z kompleks ədədin verib. Z üstündə xətti onun qoşmasıdır. Bunların hasili elə kompleks ədədin moduluna bərabərdir. Kompleks ədədin də modulu kök altda A kvadratı üstə gələk B kvadratına bərabərdir. Yəni vaxt itirməyə ehtiyac yoxdur. İndi burada yəni daha doğrusu onların hasilləri modulun kvadratına bərabərdir. İndi burada Z-in modulunu tapsaq, kök altda mənfi 2'nin kvadratı üstə gələk 3'ün kvadratı. Kök altda 13 eləyir. İndi bu da kvadratı olduğu üçün kök altda 13'ün kvadratını nəzərə alıram, cavab eləyir 13. Bu qədər rahat şəkildə çıxır. Növbəti 21-ci suala baxaq. 21-ci sualda 2x plus 3y bərabərdir 13'ə. 7x çıxaq 4y də bərabərdir 2. Təyin sistemində deyir x plus y cəmini tapın. Sadə bir təyin sistemidir. Bəzən baxın ki, bunları tərəf-tərəfə birbaşa toplasaq, yaxud da çıxsaq, elə x plus y alınırmı, ya alınmırmı? Bunlar tərəf-tərəfə toplayanda görürəm ki, birində 9x, digərində isə üstə çıx y alınır. Yəni birbaşa çıxmır. Deməli, burada əmsalları ya y-in, ya x-ini eyniləşdirərək tapacam. Yəni adi qayda ilə ayrı-ayrı tək-tək tapırıq. Burada y-lərin əmsallarını eyniləşdirməyə çalışıram. 3 ilə 4-ün əkobu 12-dir. Yuxarını 4-ə, aşağını 3-ə vuraram. Yuxarını 4-ə vursaq 8x, hər birini 4-ə vurmalıyıq da. Üstə gələk 12y bərabərdir 42-yə, daha doğrusu 52-yə. Aşağıda da 21x çıxılsın 12y bərabərdə 6-ya. Tərəf-tərəfə toplasaq 12y-lər islah gedir. Burada isə 29x eləyir. 29x bərabərdir 52 ilə də 6-nı cəmi eləyir 58.
X də buradan 2 çıxır. X-i 2 tapdıq. Aparıb yuxarıda birində hər hansı bir tənliyin birində nəzərə alıram. Məsələn, birincidə 2 vuraq 2, X-in yerinə 2 yazıram da, üstə gələk 3y bərabərdir 13-ə. Buradan da 3y bərabərdir 13-dən də 4-ün çıxanda qalacaq 9. Y də buradan çıxır ki 3. İndi bizdən də cəmi soruşurdu. 2 üstə gəlir 3, bu da eləyəcək 5. Bu qədər rahat. 22-ci suala baxaq. 22-ci sualda da deməli deyir ki, kiçik tərəfin uzunluğu 4, diaqonalı tərəf ilə 30 dərəcəlik bucaq əmələ gətirən düzbucaqlının xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Deməli bu 22-ci sualda deyir kiçik tərəfin uzunluğu 4, diaqonalı tərəf ilə 30 dərəcəlik bucaq əmələ gətirən düzbucaqlının xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Deməli, burada sərgəli şəkildə bir çevrə çəkək. Daxilində bir 4 bucaqlı çəkdim. Daha doğrusu düz bucaqlı. Sonra deyir ki, kiçik tərəfi 4'dür. Və diaqonalı tərəf ilə 30 dərəcəlik bucaq əmələ gətirir. Yəni bu kiçiklə 30 dərəcəlik bucaq əmələ gətirir. Uşaqlar, burada nəyə fikir verməliyik? Bu diaqonal var ha. Diaqonal ilə dörd bucaqlının, düz bucaqlının xaricinə çəkilmiş çevrənin diametri ilə üst-üstə düşür. Yəni eyni olur. Bunu bildikdən sonra mən buradakı üç bucağa görə işləsəm, 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir prinsipinə görə. Burada üç bucaq yaranır. Bura x deyirəm. Diaqonal onda olur 2x. Diaqonal 2x. İndi Pythagor teoreminə əsasən x-in kvadratı üstə gələk 4-ün kvadratı bərabərdir 2x-in kvadratına. Bu da x-in kvadratı üstə gələk 16 bərabərdir 3x-in kvadratına. Daha doğrusu 4x-in kvadratına birbaşa cavabı yazırdım. Buradan da 3x-in kvadratı bərabərdir 16. X də bərabərdir 4 bölünsün kök altda 3. Məxrəci rəssamlıqdan azad etsək, sürətlə məxrəci kök altda 3'ə vururam. Bu da 4 kök altda 3 bölünsün 3 edir. Yəni x oldu 4 kök altda 3 bölə 3. Elə çevrənin radiusu da 2x'in yarısına bərabərdir. Elə radius 4 kök altda 3 bölək 3 olar. İndi 23-cü sualda isə həcmi 180 pi kub santimetr və oturacağının radiusu 6 olan silindrin hündürlüyünü tapın. Silindir çəkək, gözünüzün qarşısında canlansın. Silindrin deyir həcmi 180 pi'dir. Oturacağının radiusu 6'dır. Silindrin hündürlüyünü tapın. Təbii ki, burada silindrin həcm düsturunu bilməliyik. Pi kvadrat h, yəni oturacağın sayısı pi'nin kvadratıdır. Vururuq hündürlüyə. Yəni pi kvadratı vuraq nə? H. İndi buna əsasən pi vuraq 6'nın kvadratı vurulsun hündürlük bərabərdir 180 pi'yə. Burada hər tərəfə pi'yə bölsək pi'lər gedir. 36h bərabərdir 180'də. H da buradan bərabərdir 5'ə. Hündürlük çıxacaq ki 5. Növbəti 24-cü suala baxıram. 24-cü sualda isə deyir çevrə daxilinə çəkilmiş düzbucaqlı. Çevrə daxilinə çəkilmiş düzbucaqlı. ABS üçbucağının AC hipotenuzu 12'dir. Çevrə daxilinə çəkilmiş düzbucaqlı ABS, şərti düz oxuyaq. Çevrə daxilinə çəkilmiş düzbucaqlı ABS üçbucağının AC hipotenuzu 12'dir. Deməli burada düzbucaqlı üçbucağın xaricinə çəkmişik də biz çevrəni.
Deməli, AC hipotenuzu 12-dir. Düzbucaqlı üçbucağında xaricdən çəkilmiş çevrənin diametri elə hipotenuza bərabərdir. Yəni hipotenuzdan üst-üstə düşür. AC hipotenuzu 12-dir. Bu üçbucağın medianlarının K kəsişmə nöqtəsindən üçbucaq müstəvisinə uzunluğu 3 sm olan KL perpendikulyarı qaldırılmışdır. BL'in uzunluğunu tapın. Burada fəzadan söhbət gedirmiş. Ona görə də bunu daha düzgün şəkildə quraq. Deməli, şərti oxuyandan sonra aydınlaşan nədir? Qəşəng sualdır. Bax, bir dənə müstəvidir. Bu müstəvidə bir oval çəkirəm. Yəni, biz müstəvidə göstərmək üçün onu oval formasına çəkməliyik çevrəni. Sonra, burada indi düzbucaqlı üçbucağı elə formada çəkəcəm ki, körbucaqlı kimi görsənsin. Yəni, şəklin alınmaq üçün bu formada çəkməlisən ki, hər şeyi ətraflı görə biləsən. AC hipotenuzunu qeyd eləyək. B düzbucaq təpəsidir. Sonra deyir medianların kəsişmə nöqtəsi burada bir K nöqtəsi götürürəm. Bu K nöqtəsindən bir həmin o müstəviyə deyir perpendikulyar qaldırılmışdır. KL perpendikulyar qaldırılmışdır. Bu perpendikulyarda ki, uşaqlar, buradan da bizdən də BL məsafəsini soruşur. Bax, burada bunu çıxardıram qırağa. Yəni BKL. Burada bir düzbucaqlı üçbucaq yaranır da. Deyir ki, müstəvisinə bu qaldıran KL'in hündürlüyü 3'dür. Bura 3'dür. Sonra hipotenuzu AC-ni 12 veribdir. Onda bu BM medianı var. Hipotenuza çəkilmiş median hipotenuzun yarısına bərabərdir. 12'ni bölürəm 2'ye düşür 6'sı. 6'nı da 2-1 nisbətində bölürəm. Onda təpədən başlayaraq hansı nisbətdə bölünəcək? Olacaq 4 və 2. Yəni, onda bu rəngi dəyişim. BK 4 çıxır. KM da 2 çıxır. Axı deyir ki, bu mediandır. 4 neçə? 2. Çünki medianların o biri medianlar heç çəkməyə ehtiyac yoxdur. Medianlar kəsişmə nöqtəsi 2-1 nisbətində bölünür. Onda BK 4 çıxır, KM da 2. İndi buranı da 4 tapdım. İndi BL-ni deyir tap. Bu BL da ki, burada düzbucaqlı üçbucaq yaranır. Fəqor teoreminə əsasən 5 çıxdığı məlumdur. Yəni BL-nin kvadratı bərabərdir 4-ün kvadratı üstə gələ 3-ün kvadratı. BL çıxır neçə? 5. Bu qədər rahat. Növbəti 25-ci suala baxıram. 25-ci sual əslində deyərdim ki, 11-ci sinif səviyyəsindən də aşağı bir səviyyədədir. Amma imtahanda bu tip suallarda asan sual kimi salırlar ki, yəni asanlaşdırılmış sual da olsun da yaza biləsiniz. Vətərlər kəsişəndə AB və CD vətərləri kəsişib, vətərlər kəsişmə nöqtəsinə görə hasilləri bərabərdir. Yəni kəsişdiyi nöqtədə bölündüyü hissələrin hasilləri uyğun olaraq bərabərdir. Yəni x vuraq 4 bərabərdir 3 vuraq 8-ə. Bu da 4x bərabərdir 24, x də çıxır 6. İndi AB-ni soruşur, bütövünü gərək x-i tapam ki, sonra deyək də 6 ilə də 4-ün cəmi eləyəcək 10. Yəni düzgün cavab 10 olur. Bu qədər rahat. Kanala abunə olmağı unutmayın. Şərhlərinizi bildirin. Uğurlar arzulayıram hər bir kəsə.
sınaqların davamı gələcək. Dəstək üçün WhatsApp qrupunda da paylaşa bilərsiniz. Sağ olun.